Axşamınız xeyir, noyabrın 25-ində olan cinayət işində xəbər vaxtıdır. Müdafiə Nazirliyinin tabeliyində olan Azərbaycan ordusunun təlim və tədris mərkəzinin maliyyə xidmətinin rəisi polkovnik leytenant Rəşad Məlikzadənin cinayət işi üzrə ibtidai istintaq başa çatıb. Təqsirləndirilən şəxs Rəşad Məlikzadə barəsində toplanan cinayət işi materialları baxılması üçün Bakı Hərbi Məhkəməsinə göndərilib. Cinayət işi hakim Rafiq Abbasovun icraatına verilib. Qeyd edək ki, Rəşad Məlikzadə 26 sentyabr 2022-ci ildə Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən saxlanılıb. Barəsində Bakı Hərbi Məhkəməsi tərəfindən həbs qətimkan tədbiri seçilib. Rəşad Məlikzadə Cinayət Məcəlləsinin 179.4 xüsusilə külli miqdarda mənimsəmə və 313-cü vəsfə saxtakarlığı maddələri ilə ittiham olunur. Məlikzadə 9.369.411 manat pul vəsaitini mənimsəməkdə təqsirləndirilir. Bakı şəhəri 75 nömrəli məktəbdə bıçaqlanma olmasına dair yayılan məlumatlara aydınlıq gətirilib. Məktəbdən APA-nın sorğusuna cavab olaraq bildirilib ki, 24 noyabr 2023-cü il tarixdə 7-ci sinifdə təhsil alan iki şagird arasında tənəffüs vaxtı mübahisə yaranıb. Mübahisə zamanı şagirdlərdən biri əlindəki naməlum əşya ilə digər məktəblinin qarın nahiyəsini cızıb. Məktəb rəhbərliyi tərəfindən dərhal məsələyə müdaxilə edilib, xəsarət alan şagird məktəbin tibb işçisi tərəfindən yoxlanılıb və ciddi xəsarət aşkar olunmayıb. Daha sonra hər iki şagirdin valideynləri məktəbə dəvət olunaraq onlardan izahat alınıb və akt tərtib edilib. Hər iki şagirdin valideynləri arasında qarşılıqlı anlaşma yaranıb, övladlarına daha ciddi nəzarət edəcəklərini bildiriblər deyə məktəbin yaydığı məlumatda qeyd olunub. Sabunçu rayonu ərazisində yerləşən məktəblərin birində şagirdin sinif yoldaşını kəsici alətlə daxilə nüfuz etməyən xəsarət yetirməsi barədə polisə məlumat daxil olub. Bunu Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev deyib. O qeyd edib ki, məktəblinin xəsarət alınması ilə əlaqədar onun valideyni ilə birlikdə təhqiqata təmin edilərək zəruri istintaq hərəkətlərinin aparılması məqsədi ilə araşdırma aparılır. Axsu rayonunda bıçaqlanma hadisəsi olub, hadisə rayonun Qəşad kəndində qeyd alınıb. Hadisə nəticəsində kənd sakini 2022-ci il təvəllüdlü Allahverdiyev Qadir, həmkəndisi 2002-ci il təvəllüdlü Mehdiyev Ümidə bıçaqla xəsarət yetirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan bildirilib ki, hadisəni törətməkdə şübhəli bilinən Allahverdiyev polis əməkdaşları tərəfindən saxlanılıb, müvafiq ekspertiza təyin olunub və faktla bağlı araşdırmalar davam etdirilir. Sumqayıtda doğulduğu gündən imtina edilən körpə bugün xəstəxanada ölüb. 7 ay öncə Sumqayıt şəhərində doğum evlərinin birində oğlan uşağı dünyaya gətirən Aygün Kərimova öz körpəsindən imtina edib. Yeni doğulmuş oğlan uşağı doğum evində uşaq xəstəxanasına köçürülüb. 7 aydan sonra bugün körpə xəstəxanada ölüb. Məlumata görə xəstəxana körpənin meyidini təhvil verə bilmək üçün aləni tapa bilmir deyə məlumatda qeyd olunur. Fakt üzrə araşdırmalar davam etdirilir. Sumqayıtda kafedə insident olub, hadisə şəhərin 21-ci mikrorayon İsmət Qayıbov küçəsindəki kafelərin birində baş verib. Burada çay içən müştərilərdən biri zarafat yana hesabı verməkdən imtina edib, bu isə yan masada əyləşən digər müştərinin xoşuna gəlməyib. O ayağa qalxaraq pivə butulkası ilə həmin müştərinin başına zərbə endirib. Zərbənin təsirindən bakal qırılıb və o qırıq bakalla zərər çəkənin qoluna da xəsarət yetirib. Hadisəni törədən şəxs polis tərəfindən saxlanılıb, istintaqa təhvil verilib. Onun barəsində Cinayət Məcəlləsinin 221.3 xulqanlıq, silahdan və ya silah qismində istifadə olunan əşyalardan istifadə etməklə törədilməsi zərər çəkmiş şəxsi zor tətbiq olunması ilə yaxud özgənin əmlakının məhv edilməsi və ya zədələnməsi ilə müşayiət olunduqda maddəsi ilə cinayət işi başlanılıb, polis nəzarət altına vermə qətimkan tədbiri seçilib. Hazırda istintaq hərəkətləri davam etdirilir.
Bakıda avto təmir sexində narkotik qəbul edənlər həbs ediliblər. Nərimanov rayonu ərazisində avto təmir sexlərinin birində bir neçə nəfərin qrup şəklində narkotik qəbul etməsi faktı aşkarlanıb. Polis əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri ilə həmin sexin ustası, habelə daha 3 nəfər saxlanılıb. Saxlanılar arasında yetkinlik yaşına çatmayan qız da var. Həmin qızın kimsəsiz uşaqlar evində böyüdüyü bildirilir. Məhkəmənin qərarı ilə onların hər biri barəsində İnzibati Xətalar Məcəlləsinin 206-cı qanunsuz olaraq narkotik vasitələrin, psixotrop maddələrin istehlakına, satış məqsədi olmadan şəxsi istehlak miqdarında hazırlanmasına, əldə edilməsinə, saxlanılmasına, daşınmasına və ya göndərilməsinə görə maddələsi ilə bir neçə sutkalıq həbs ediliblər. Gəncədə evdən meyit tapılıb, məlum hadisə şəhərin Gülüstan qəsəbəsində yerləşən binaların birində qeydə alınıb. Sözü gedən ünvanda yaşayan 1993-cü il təvəllüdlü İsmailov Elzar telefon zənglərinə və qapının döyülməsinə cavab verməyib. Bu səbəbdən Fövqəladə Hallar Nazirliyinin 112 xidmətinə məlumat verilib, hadisə yerinə gələn Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri təhlükəsizlik qaydalarına riayət etmək ilə evin qapısını açıblar. Mənzilə baxış keçirildikdə Elzar İsmailovun meydi evin vanna otağında aşkarlanıb. Meydin müayinə olunması üçün məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Gəncə şəhər şöbəsinə təhvil verilib. İlkin məlumata görə 30 yaşlı İsmailov ürək tutmasından ölüb. Qeyd edək ki, Elzar İsmailov Gəncə şəhər 12 nömrəli orta məktəbin sinifdən xaric məktəbdən kənar işlər üzrə təşkilatçısı olub. Faktla bağlı araşdırma aparılır. Bakıda intihar hadisəsi baş verib, hadisə Sabunçu rayonu Rəmana qəsəbəsində qeydə alınıb. 23 yaşlı Musayev Elnur İlhamoğlu yaşadığı evdə özünü asıb. Onun asılmış meydini ailə üzvləri aşkar ediblər. Ermənistanda qanunlu oğrular arasında dava olub, hadisə noyabrın 17-sində paytaxt İrəvanda baş verib. Vitali Tbilisi və onu İrəvanda müşahidə edən şəxslər digər qanunlu oğru Arsen Yerivanski ilə də Mercedes markalı avtomobilin sürücüsü ilə əlbəyaxa olublar. Ermənistan Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə dava zamanı tərəflər ictimai əsayişi pozub, təhqir işlədərək bir-birlərini vurublar. Faktla bağlı xulqanlıq maddəsi ilə cinayət işi başlanılıb, noyabrın 22-sində Vitali Tbilisi və onu müşahidə edən 3 nəfər saxlanılıb. Baxış zamanı avtomobildə içərisində kristala bənzər kütlə olan çanta, 2 ədəd psixotrop həb, 2 ədəd tapanca aşkar edilərək götürülüb. Türkiyədə ər arvadını öldürüb, hadisə Çankırın şəhərinin Aksu məhəlləsində baş verib, 3 uşaq sahibi olan ər arvad arasında naməlum səbəbdən münaqişə yaranıb. Münaqişə zamanı kişi arvadının uşaqlarının gözü önündə bıçaqlayıb. Uşaqların qışqırıqlarını eşidən qonşular təcili tibbi yardım və polisə xəbər veriblər. Hadisə yerinə gələn həkimlər qadının öldüyünü müəyyən ediblər.